بسم الله الرحمن الرحيم. عباد الله، اوصيكم بنفسي بتقوى الله. عزيز مؤمنلر، عزيز جمع اشتراكçıları، عزيز مؤمنلر، özümü və sizi təqvalı olmağa çağırıram. Həzrəti Zəhranın şəhadət günlərinin astanasındayıq. Əyyam-ı Fatiməyə, Fatimə günlərinə qədəm qoymaqdayıq. Elə bir xanımın şəhadət günləridir ki, Peyğəmbər onun haqqında buyurur: İnnəllaha təbarək və təala yəğzibu li qəzəbi Fatimə və yərza li rizaha. Allah mütəal xanım Zəhranın qəzəbi ilə qəzəblənir və onun razılığı ilə razı qalır. Allah insanların içində özlərindən olaraq nümunə yaradıb, nümunə göstərib ki, o, onlar öz əməllərini onların əməlləri ilə və danışıqları ilə, rəftərləri ilə müqayisə eləsin. Əgər bizim əməllərimiz Əhl-i Beytin və xanım Fatimə-i Zəhranın əməlləri və hədisləri ilə uzlaşsa, onun mənası budur ki, Allah bizdən razıdır. Çünki xanım Zəhra bizdən razıdır, ölçüsü budur. Elə bir xanımın şəhadət günləridir ki, o xanım məclisə daxil olanda Peyğəmbər onun ayağına durardı, hətta qarşısına gedərdi. Onun əllərindən öpərdi və öz yerində oturardı Peyğəmbər onu. Və bir dəfə istisna olmadı bu Peyğəmbərin rəftarlarında. Daim Peyğəmbər xanım Zəhrə ilə bu cür rəftar eləyərdi. Elə bir xanımın şəhadət günləridir ki, Peyğəmbər onun haqqında buyurub: Əbuha fədaha. Atası ona qurban olsun, atası ona fəda olsun. Xanım Zəhradir toy günündə Həzrət Əli əleyhissalamın evinə gəlin keçən gün təzə getmişdi. Gördü qapı döyülür. Çıxdı qapını açdı, gördü bir möhtac xanımdır, bir qadındır. Allah yolunda köməklik istəyir və xanım Zəhraya müraciət elədi: Allaha görə mənə yardım edin. Xanım Zəhra baxdı, gördü ki, onun öz təzə gəlinlik paltarından başqa bir dəyərli bir şey yoxdur ki, Allah yolunda buna kömək eləsin, buna versin, bəxşiş eləsin. Qayıtdı deyir o gəlinlik paltarını, toy libasını əynindən çıxartdı və o qadına hədiyə elədi. Hamı gördü ki, xanım Zəhra köhnə paltardadır. Və toydan sonra sanki bir adət imiş, Peyğəmbər də qızının evinə getmişdi, süd götürüb getmişdi xanım Zəhranın evinə. Gördü ki, xanım Zəhra köhnə libasdadır. Soruşdu: qızım, niyə köhnə libasdasan? Ana gəlinlik paltarı. Dedi: atacan, onu Allah yolunda verdim. Peyğəmbərin də gözləri yaşardı. Onda buyurdu ki, Əbuha fədaha. Atası ona qurban olsun. Yəni, atan sənə qurban olsun, atan sənə fəda olsun. Elə bir xanımın şəhadət günləridir ki, Peyğəmbər onun haqqında buyurur: Ummu Əbiha, atasının anası. Çox böyük ifadədir, atasının anası. Yəni, mənim dinim sənin mübarizəndən doğulacaqdır. Bu sözü əlbəttə iki cürə başa düşmək olar. Bir mənası budur ki, dediyim kimi, yəni, mənim dinim sənin mübarizəndən əmələ gələcək, sənin vücudundan əmələ gələcək. Əgər sənin mübarizən olmasaydı, mənim dinim aradan gedərdi. Mənim dinimi yenidən sənin vücudundan dünyaya gəlməklə sanki mən özüm yenidən doğuldum. Vilayət yolunun ilk şəhidi bilirsiniz ki, xanım Zəhradır. Xanım Zəhra Allahın əmrindən, Peyğəmbərin vəsiyyətindən və Qədirxundan müdafiə elərək şəhid olan ilk şəxsdir. Yəni, 23 illik peyğəmbərliyin səmərəsini qorumaq üçün şəhid olana qədər mübarizə apardı. Qədirxum ayəsi Peyğəmbərə nazil olanda nə buyurdu Peyğəmbərə? Buyurdu ki, əgər bu sözü deməsən, yəni İmam Əlinin
vilayətini və imamətini elan eləməsən, sanki heç peyğəmbər deyildin. Yəni, 23 illik peyğəmbərliyin səmərəsi vilayətidir. Xanım Zəhra da bu vilayət yolunun ilk şəhidi oldu. İkinci mənası bu ola bilər ki, pak və mütəhhər olan imamət hamısı xanım Zəhranın vücudundan dünyaya gəldi. Bilirik ki, xanım Zəhra peyğəmbərin yeganə övladı idi ki, peyğəmbərin nəsli ondan davam elədi. Peyğəmbərin 3 ya 4 ki qızı var idi və yaxud da bir neçə oğlu uşaq yaşında dünyasını dəyişdi. Peyğəmbərin nəsli xanım Zəhranın sülbündən və İmam Hüseyn əleyhissəlamın vasitəsi ilə davam elədi. Yəni, əgər xanım Zəhra olmasaydı, imamət sütunu sarsıyardı. Peyğəmbərin nəsli yarım qalardı. Bu cür Peyğəmbər buyurur ki, Ummu Əbiha, atasının anası. Sabah elə bir xanımın şəhadət günüdür ki, Allahın müqərrəb mələhləri onun xidmətində olurdu. İki dənə rivayət var xanım Zəhranın dünyasını dəyişməyinə görə. Bir rivayətə görə sabahdır, yəni Peyğəmbərdən 75 gün sonra dünyasını dəyişirdi xanım Zəhra. İkinci rivayətə əsasən 95 gün sonra dünyasını dəyişirdi. Alimlər buyururlar ki, bu 95 gün ərzində və yaxud da bu 75 gün ərzində Həzrəti Cəbrail hər gün xanım Zəhraya nazil olurdu. Sanki xanım Zəhranın dərdi azalsın deyə Peyğəmbərin o vəfatından sonra o zülümləri ki görmüşdü xanım Zəhra və Peyğəmbəri itirmək özü çox böyük bir dərd idi xanım Zəhraya. Xanım Zəhraya bir təskinlik olsun deyə 95 gün deyirlər, hər gün Cəbrail xanım Zəhraya nazil olurdu. Və mən xahiş edirəm, mənim bu sözümü düzgün başa düşəsiniz. Və bunun mənası bu deməkdir ki, biz deyirik ki, nübüvvət davam edir. Xeyr, Peyğəmbər Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləm Xatəmul Ənbiyə idi, Peyğəmbərlərin tamamlayıcısı idi. Biz demək istəyirik ki, mələhlər insanlara nazil olurdu və qeyri-peyğəmbərlərə mələhlər nazil olurdu. Bu, İslamdan öncə də belə idi və indi də belədir. Həzrəti Musanın anası haqqında ayə var Quranda ki, Allah onunla danışırdı. Həzrəti İsanın Məryəm əleyhəssalam haqqında da ayə var ki, mələhlər onunla danışırdı. Amma bu xanımların heç bir peyğəmbər deyildilər. Düzünü desək, Əhl-i Beyti bu cür şeylərlə tanıtmaq çox aşağı bir sözlərdir. Bu bir növ onların, o cənabların bir növ məzlumiyyətləridir. Aban İmam Sadiq əleyhissalamın səhabələrindən biriydi. Dedi, ağa siz mi üstünsünüz mələhlərmi? İmam Sadiq əleyhissalamdan soruşdu. İmam Sadiq əleyhissalam buyurdu, aban, mələhlərin şərafəti və dəyəri bizim vilayətimizdə olduqlarına görə deyilmi? Sonra sanki onu biraz sadə, biraz daha açıq izah eləmək üçün hədisin arxasında buyurdu ki, mələhlər bizim, hətta bizim şiələrimizin xidmətçiləridir. İmam Sadiq əleyhissalam buna bu cür dedi. Alimlər bizə həmişə buyurardılar, deyərdilər ki, Əhl-i Beyti siz kəramətlərinlə tanıtmayın. Kəramət deyir, imamzadələrin işidir. Kəraməti imamzadələr də göstərir, ariflər də göstərir, övliyalar da göstərir. Əhl-i Beyti deyirlər, elmləri ilə tanıdım. Onları, uca məqamları onların elmi idi, qüdrətləri idi. Həbib ibn Məzahir Kərbalanın o lap qaynar çağında İmam Hüseyn əleyhissalama yaxınlaşdı. Dedi, ya Hüseyn, məxluqatdan öncə siz haradaydınız? Yəni, rivayətlərdə ki var, Əhl-i Beytin nuru hər şeydən öncə yaradıldı. Deyir, siz xilqətdən öncə haradaydınız? İmam Hüseyn əleyhissalam buyurdu ki, biz Allahın ərşinin sağ tərəfində idik. Bir hədisdə rivayətdə yazılıb ki, Allahın ərşinin alnındaydıq. Və Allahın ərşi nədir? Onun özü çox həqiqətən, çox geniş mövzudur ki, onun haqqında gərək bir neçə
saatlarla söhbət eləyəsən, ayrı-ayrı mövzulərə təqsim eləyəsən, böləsən onun izahında. İmam Hüseyn Aleyhisselam buyurur ki, biz Allahın ərşinin sağ tərəfindəydik. Biz la ilahə illallah deyirdik, mələklər təkrar eləyirdi. Biz təsbih deyirdik, onlar bizdən öyrənirdi. Biz təkbir deyirdik, onlar təkrar eləyirdi. Mələklər bu zikirləri duydu ki, bizdən öyrəndi. Sabah elə bir xanımın şəhadət günüdür ki, Peyğəmbər onun haqqında buyurur, Tufahatul Firdovs. Firdovs alması. Firdovs cənnətin ən uca məqamlarından biridir. Peyğəmbər buyurur ki, mənim əcdadımda və nəslimdə heç zaman iffətsizliyi olmadır. Bizim sülbümüz Adəmdən bəri pak idi. Amma indi Allah istəyir Həzrəti Zəhranı belə bir Peyğəmbərdən yaratsın. Əvvəl Peyğəmbərə aparır göylərə, meyraca. Orada Tuba ağacından meyvələrindən Peyğəmbərə yedirdir. Və tapşırır ki, qaydanda da 40 gün heç kəsinə görüşməyəcəksən. Və 40 gün Peyğəmbərə beheşt yeməklərindən gətirir mələklər. Və o yeməklərdən yalnız Həzrəti Xədicə, xanım Zəhranın anası və Peyğəmbər yeyə bilər. Və bu iki dənə böyük şəxsdən Allah Teala istəyir Həzrəti Zəhranı yaratsın. Ki, Meyraçda Peyğəmbərə beheşt meyvələrindən yedirtdi. Bir bu cürdür, cənnət alması bir bu cürdür. Bir də bir rivayətdə var ki, deyir, bir gün Həzrəti Cəbrail Peyğəmbərə nazil olanda bir dənə alma verdi. Peyğəmbər o almanı görəndə almadan bir nur çıxdı. Soruşdu ki, Cəbraildən bu nə nurdur? Cəbrail dedi ki, bu Mənsurənin nurudur. Peyğəmbər soruşdu ki, Mənsurə kimdir? Sanki xanım Zəhra haqqında bir bilgisi var idi Fatımə haqqında, amma deyir, Mənsurə kimdir? Cəbrail buyurdu ki, dedi ki, Peyğəmbərə ərz elədi ki, Mənsurə xanım Fatimənin göylərdəki adıdır. O ki, bir dənə ayə var Quran-ı Kərimdə buyurur, Yəvmə izin yufrəhul mu'minuna binəsrillah. O gün, yəni qiyamət günü, müminlər Allahın köməyi ilə sevinəcəklər. Bunun izahında Həzrət İmam Sadiq əleyhissalam buyurur ki, bu nəsrullah, yəni Allahın köməyi Həzrət Zəhradır. Ona görə buyurur ki, Mənsurə, göylərdə Mənsurədir. Fatimə nədir? Onu inşallah söhbətimizin davamında izah edəcək. Xanım Zəhra elə bir xanım idi ki, onun şəhadəti Həzrət Əli əleyhissalamın belini büşdü. Həzrət Əli əleyhissalamın dözümü, səbiri və helmi haqqında İbn Əbilhədid Nəhcülbəlağənin şərhçisidir, Nəhcülbəlağəyə şərh yazandır. O İbn Əbilhədid Həzrət Əli əleyhissalamın helmi haqqında deyir ki, və amma helmuhu və qadə yəkunuhu mucizətən. Həzrət Əli əleyhissalamın möcüzəvi bir helmi, dözümü var idi. Amma Həzrət Zəhranın məqamı o qədər yüksək idi, o qədər uca idi ki, Həzrət Əli əleyhissalam kimi kişinin belini sındırdı. Deyirlər ki, Həzrət Əli əleyhissalam məsciddə idi. Xəbər gəldi ki, Həzrət Zəhra dünyasını dəyişdi, Əli gəldi evə. Həzrət Əli əleyhissalamın dizləri titrədi, əyləşdi yerə. Yəni, belə bir helmin sahibi, belə bir dözümün sahibi xanım Zəhranın şəhadət xəbərinə dözə bilmədi. İmam Sadiq əleyhissalamın o hədisi ki, əvvəldə dedim, Futimən Nas, yəni cəmaat Həzrəti Zəhranın həqiqətini tanımaqdan uzaqlaşdırılıbdır. Yəni, Həzrəti Zəhranın həqiqəti o qədər uca idi ki, insanlar onu dərk eləyə bilmirdilər. O, Leylətül Qədərin haqqında Həzrəti İmam Sadiq əleyhissalamdan soruşdular. Dedilər, Leylətül Qədər nədir? İmam Cəfər Sadiq əleyhissalamdan soruşdular. İmam Cəfər Sadiq əleyhissalam buyurdu ki, Əl-Leylətü Fatimə Vəl-Qədru Allah Və mən ərifə Fatimətə həqqə mərifətihə fəqət ədrəkə Leylətəl Qədər. Dedi, Leylətəl Qədər, Leyl burada Həzrət Fatimədir. Qədər Allahdır. Və buyurdu ki, hər kəs
Fatiməni həqqi qədər tanısa, o qədr gecəsini dərk eləyirdi. İndi Həzrət-i Zəhranı niyə leyl, niyə gecə, bu da qalsın başqa məclislərə inşallah. Bunun haqqında çox maraqlı və həqiqətən Həzrət-i Zəhranın həqiqətini dərk eləməyə yaxınlaşdıran çoxlu rəvayətlər var. Və sonda buyurdu ki, Fatimə, ona görə Fatimə adlandırılıb ki, insanlar onun həqiqətini dərk eləməkdən uzaqlaşdırılıblar. Yəni, Həzrət-i Zəhranın məqamı biz təsəvvür elədiyimizdən çox-çox ucadır. Amma susuz bir insan çeşmənin suyunun hamısını içə bilməsə də, gərək neynəsin, öz susuzluğunu yatıracaq qədər o çeşmədən bəhrələnsin. Böyüklərimiz bizə tapşırıblar. Çox təkidlə, əgər istəsəniz, axırınız xeyir olsun, aqibət bir xeyir verirlər də ona. Həzrət Zəhraya təvəssül edin. Həzrəti Ayətullah Fazil Lənkəranın haqqında deyirlər ki, can verəndə deyir, nəsə pıçıldırdı deyir. Yaxınlaşıb qulaq açanda gördük ki, Əssəlamu əleyki ya Fatimətə Zəhra. Əssəlamu əleyki ya Fatimətə Zəhra. Bu zikri deyə-deyə xanım Zəhraya salam deyə-deyə canını tapşırdı. Rəhbər Həzrəti Ayətullah Seyyid Əli Xameneyi buyurur ki, bu günlərin dəyərini verin. Buyurur ki, mən bu günü xüsusi gözləyirəm və İranın bütün illik rozisini bu gündə Allahdan alıram. Yəni, bu günə bu cür dəyər verir. Əhməd ibn Həmbəl 4 dənə əhl-i sünnət qardaş məzhəbin qurucularından biri və imamıdır. Çox maraqlı bir hadisə nəql edir. Deyir, mən Mənsuri Dəvanəqinin Abbasi xəlifələrindən biridir. Onun zamanında həc ziyarətinə getmişdim, deyir, namaz qılırdım. Amma gördüm yanımda bir nəfərdir, çox yanıqlı səslə razı niyaz edir. Allahla danışır, dua edir. Kəbənin o pərdəsindən tutub, deyir, kisvədən, kisvə deyirlər ona. O pərdədən yapışıb, çox yana-yana münacat edir Allahla. Bunu deyir, bu işi mənim diqqətimi cəlb edir, deyir. Namazı qutardım, yaxınlaşdım buna, deyir ki, görəm bu kimdir. Bu deyir, mənə diqqət eləmirdi, bu özünlə məşğul idi. Mən də yanında durmuşdum, bundan uzaqlaşmıyordum. Duasını qutara görəm bu kimdir. Bir az keçəndən sonra bu gördü ki, mən daha əl çəkmirəm. Mən soruşdum ki, sən kimsən? Uzaqlaşdırmağa çalışdı, baxdı, gördü, uzaqlaşmıram. Axırda dedi ki, amma sənlə əhd bağlayıram. Mən ölənə qədər bu sözü məndən başqa yerdə nəql edəməksən. Deyə dedim, yaxşı söz verdim. Deyir, mən Mənsuri Dəvanəqinin məmurlarından biri idim. O da Əhl-i Beytə qarşı ən qəddar olan adamlardan biri idi. Onun xüsusi işlərindən biri də bu idi ki, Həzrət-i Zəhranın balalarından, seyidlərdən hər gün əlinə nə qədər keçsə öldürür, 30 dənə, 40 dənə, 50 dənə, 100 dənə, mənim işimdə deyir, o seyidləri öldürmək idi, onlar qətlə yedirmək idi. Bir gün deyir, mənə xəbər gəldi ki, Mənsur Dəvanəqi səni axtarır, xəlifə səni axtarır. Getdim, deyir, mənə dedi, bu gün deyir, 60 dənə seyid toplamışam. Bunları qətlə yedir. Bu işdə de, deyir, mənim oğlum mənə kömək edirdi. Öz oğlumla deyir, bu işi görürdüm. Səhərə qədər deyir, bunun 59-nu öldürdüm. 60-cısı bir dənə cavan seyid idi. Çox da gözəl, yaraşıqlı, nurani, uzun saçı, saqqalı deyir. Bu cür təsvir edirdi. Deyir, bu seyidi gətirəndə 15-16 yaşında bir gənc oğlan idi, bunu gətirəndə gördüm, yarpaq kimi titrəyirdi, dizləri də əsir. Dedim, niyə belə qorxusan? Dedi, Allah and olsun ki, biz heç kəsdən qorxmamışıq, bizdə şücaət var. Amma deyir, məni anam deyir, 7-8 ay idi, bir ilə yaxın idi, məni evdən işə çıxmağa qoymurdu, ki, tuturlar da seyidləri. Anam deyir, bir gün yatmışdı, mən çıxdım evdə, başıma bu iş gəldi, məni tutdular, gətdilər. Və mən həmin qətlə yetiriləcək seyidlərdən biri olmalıyam. Mən deyir, sizdən qorxmuram, ölümümən də qorxmuram. Anam deyir ki, məni tapmayanda nə hala düşəcək, mən onu yadıma düşəndə deyir, bu halı keçirirəm. Deyir, bunun sözü deyir, mənə çox təsir elədi. Bunun bu sözü deyir, məni çox yandırdı. Deyir, elə bəlkə də məqamıymış indiyə qədər elədiyim cinayətlərə tövbə eləyəm. Allahla və xanım Zəhri ilə bir əhd bağlayıram. Bunu buradan çıxardacağam. Oğluma dedim ki, səndən də bir xahişim var. Mən bunun yerinə divara səni verəcəm.
bunların öldürmək üslubu da buydu ki, başlarını vurmazdı, edam eləməzdi o xüsusi seyidlərə cəza vermək üçün deyil, divar çəkmişdilər. Ara bir daş yerinədir, biz bu adamları görürdük deyil. Buna dedim ki, o divara səni görəcəm, amma nəfəs yeri də qoyacam, sonra gəlib sənə aparacam narahat olma. Oğlum da deyir, razılaşdı, bu seyidin üst başında deyir, torpağa bələşdirdim, güya oğlum idi mənə kömək eləyirdi. Çıxdım deyir, qorxa-qorxa saraydan, həmin zindanla. Getdim evə, deyir, təzə evə girmişdim, heç belə istirahat eləməmişdim, gördüm qapı döyüldü. Xidmətçiyə dedim qapıya, öz-özümə gözləyirdim ki, xəlifənin məmurlarından biridir ki, mənim arxamca gəlibdir, hadisəyi başa düşüblər. Qapıyı döyəndə deyir, şey soruşdu ki, xidmətçi, kimsən? İşdən bir səs gəldi, deyir, işdim. Dedi ki, mən Məhəmmədin qızı Fatiməyəm. Sevincək deyib, qaça-qaça getdim, qapıyı açdım deyib, xanım Zəhraya. Mənə dedi, şeyx, sən çox gözəl bir iş gördün. Allah da deyir, heç yaxşı iş görənin əməyini zayi eləməz, mütləq ona savab verər deyir. Mənim balamı gət, öz oğlunu aldı. Mən deyir, xanım Zəhranın uşağını xilas elədim, o da deyir, mənim balamı əlimdən tutub, gətdi mənə təhvil verdi. Mən sonunda həm öz adımdan, həm siz əzizlərin adından, siz xanım Zəhra aşıqlarının adından xanım Zəhraya bir cümlə müraciət yazmışam. Müraciət belədir, ana ya Zəhra, ey hərəmsiz ana, düzdür ki, sənin qəbrin bizə gizlidir. Düzdür ki, düşmənlər, zalimlər imkan vermədi, sənin qəbrin üstündə hərəm dikəyir. Lakin sənin milyonlarca aşiqin hərəsi öz qəlbində sənə bir hərəm dikdi. Allahı ant verir xanım Zəhranın məzlumiyyətinə, ölənəcən bu məhəbbəti bizdən almasın.